pul lazımdır. Ben fikrim de yani pul... Pulla ölçülmüyor. Pulla yani değişmesi bir şey değil. Valla hayatı değişmek için deyilen de, hayatı değişmek fikrim yoktur. Prosto borçlarımı ödemek için 1000 manat pul lazımdır en azından. Oldu, sağ ol. Sağ ol. Hayatımı değişmek için ya 1000 manatdan artı pul lazımdır. Tələbəyəm özüm. Kəsirə görə universitetə lazımdır. 1000 manatın olsa kəsirləri qoya bilərsən? Qaydasına qoyaram ha. 1000 manat olsa qaydasına qoya bilərəm. 5-6 tane kəsirim var. Hərəsini 150 manatdan üçün 900 manat pul eləyirəm. 100 manat da özüm üçün bir şey xeyir. Hayatımı dəyişmək üçün 1 milyon manat. O pulu nə edəcəksiniz? O pulu özümə iş quracam, ne yəqin ki. Məsələn, nə iş? Özümə görə yani biznesin, biznesin uzaqdan. Yani öz işimi artırmaq üçün. Həyatı dəyişmək üçün nə qədər pul lazımdır? Mənim hayatımı dəyişmək üçün ən azı bir 400 min olmalıdır ki, 400 min manat. Mənim həm şəxsi həyatımda problemlər var, həm də səhətimdə problemlər var. Onları qaydasına salardım. Təbii 2 aylıq gedərdim, xaricdə qalardım. Allah şəfa versin. Sağ ol. Deyək ki, xaricə etdiniz. Orada nə işlərlə məşğul olarsınız? Heç bir işlə yox. Müəyyən həm şəxsi səhətimlə bağlı biraz malicə eləyərdim özüm üçün. Həyatınızı dəyişmək üçün nə qədər pul lazımdır? Hayatımı dəyişmək üçün nə qədər pul lazımdır? 5000 olsa kəsirim vardı tələbi. 5000 olsa yəqin ki bəs eləyərdi bağlamağa. Xərin qara günündür ona görə. İmtahanlar da vaxtdır. Demək mənə hayatımı dəyişməyə ehtiyac yoxdur. Şəhriyar adında dostum var. Ona bir 300 manat yardım eləməyə pul lazım idi. 300 manat olsa bəs idi. Elə bilim ki dostluğu dəyişmək istəyirəm. Sənin kimi dostu dəyişərdim. Sağ ol. Sağ ol Murad. Sağ ol. Hədsi dəyişmək üçün nə qədər pul lazımdır? 10 manat. Dəyişmək üçün bir böyük məqlab lazımdır. 500 min, 1 milyon zə. O pulu nə edəcəksiniz? Valla bir ev alaram, maşın alaram. İş qurarım özüm üçün də. Az olmaz. Çox azdan olar. Yox, az olmaz. Yəni, ingil var bir dənə iş qurarım. Qardaşın da desən sözümü. Ne? Yok yok, benim de söz var, benim hayatım olsun da. Bu çöle tulla diye sözlerdi, yani hiç ne yoktu. Yani ne pul değişir benim hayatım, ne başka bir şey değişir, yani budur. Hayatınızı değişmek için ne kadar pul lazımdır? Hayatımı değişmek için 10 bin olsa, 15 bin olsa bəs edeyim. Ya 15 binler ne edebilirsiniz ki hayat değişmek için? Ne edebilirsiniz? Biraz borçlar, paralar bağlamak için. Ya ondan sonraki hayat, 10 binler bence az olur. Ondan sonraki hayatta Allah kerimdir. Məsas borcu ki, cəmatın haqqını ödəyim, biraz borcum var ona görə. Əsas məsəl oldu. Hə, əsas məsəl oldu. Həyatımızı dəyişməyə məncə pul yetməz. Çünki bəzi insanlar dəyişə bilər həyatımızı. Bəlkə bəzi insanlar dəyişə bilər, bəzi. Bəlkə. Bu həyatda hər şey pulun üçünmür ki? Hər kəsin bir düşüncəsi var. Yəni, durub sənin düşüncənə mənim düşüncəm deyil ki. Yəni, hər cür, hərə bir cür düşünür. Hər şey pulla həll olunmur. Bəzilər fikirləşir, amma hər şey pulla həll olunmur. Bəzilər üçün də məsələn pul hər şeydir. Amma bəzilər üçün də pul heç nədir. Məsələn, elə insanlar var ki, namusdur, qeyrətdir, nəsə də pulla almaq mümkün deyil. Ancaq bəlkə xəstəsənsə və yaxud nəsə, pul onu həyata qaytara bilər. Bax, elə insanlar üçün pul hər şeydir. Salam. Salam. Həyatı dəyişmək üçün nə qədər pul lazımdır? Həyatı dəyişməyim üçün belə deyək ki, yəni o qədər pul yox. Əslində həyatımı dəyişməyə mənə pul lazım deyil. Yəni belə qalsa yaşayış, yəni yaxşı yaşayışdır öz yerində. Amma belə zarafata qalsa zarafat deyəndə bir tərəfdən ciddidən deyirsən. Məsəl üçün mənə bir dənə AirPods lazımdır, üçün original olsun. Həyatı dəyişmək üçün ilk öncə ağıl lazımdır, daha sonra pul lazımdır. Ağıl olduqdan sonra pul özü gələcəksin. Məsəl üçün nə qədər pul? Nə mi 100 min, 200 min pul olsa həyatı dəyişmək olar. O pul sizdə olsa hansı işlərə sərf eləyər? Şəxsi biznesə. Eşinə bəlat bir 5000 elə belə yüngül vardı, yəni çaxçıq pulu, o öz yerində, yəni 5000 xırda pul. Sonra mənə nə lazımdır, bir arası 2 aylığa bəs eləyəcək qədər bir 100-150 min pul. Belə 150 min. Heç nədə bir də yüngül varı borcum var, onlardan bağlas. Bir də şəxsi həyatımda burada, Azərbaycanda, Lənkəranda müəyyən problemlər var. Uzun müddətdir, vuruşuram, çalışıram. O həmin problemlərin heç birini həll eləyə bilmirəm. 400 minim olsa,
ömür billə, yaşım, ömrüm nə qədərdir, mənə bəs edəyəz, qardaş. Sapla. Son. Həyatçı dəyişməsinə görə pul lazımdır. 1 milyonuz. Deyək ki, o pul oldu sizə. Nə səbəblə işlədərsiniz? Mən kasıblar, məsələn, kömək kimi. Sən çox eləyəm. Şəxsiyyatçıda bir həcləmək istəməz ki? İyi. Oldu, sağ ol. Sağ ol.